İran deyilən ölkə onun Ermənistanı dəstəkləməsi Ermənistana xeyir gətirməyəcək. Əksinə onun qərb ölkələri ilə əlaqəsini daha da pisləşdirir. Bir də ki, İran başını qaldırsa, Azərbaycana qarşı hər hansı bir təhlükəli hərəkətdə bulunarsa, o zaman qarşısında ciddi qüvvələri görəcək. Qardaş Türkiyəni görəcək, İsraili görəcək, Pakistanı görəcək, hələ mən digər dövlətləri demirəm. Əfqanıstan pişir, zəncir gəmirir ki, Qarabağ məsələsində Azərbaycanlılara xəyanət eləmiş İrana qarşı hər hansı bir hərbi əməliyyat həyata keçirsin. Dəyərli izləyicilər, Kanal 13 efirindən sizləri salamlayıram. Efirdə mən Şamil sizinləyəm. Qonağım isə keçmiş dövlət müşaviri, politoloq Qabil Hüseynlidir. Qabil müəllim, xoş gördük sizi. Hoş gördük. Qabil müəllim, Azərbaycanın Qarabağda antiterror tədbirlərindən sonra Qarabağda mövcud durumu necə dəyərləndirirsiniz? Ben durumu müsbət değerlendiririm. Hakikaten de ne kadar Azerbaycan hakimiyet organlarına tabi olmayan bu arazilerde separatçı bir rejim formalaştırmış kuvvetler demek olar ki tedricen de olsa tarih sahnesinden uzaklaştırılır. Yani artık biz Adana üzerinde nezareti təmin etmişik. Əsgəran üzərində nəzarət təmin edilib. Qocavənd, Qocalı istiqamətində də ərazilər nəzarətimiz altındadır. Doğrudur, burada bu ölçəklik məramlarının müəyyən hissələri də var. Onlarla birlikdə Ermənistan silahlı qüvvələrinin körpəncələrinə məxsus olan silahlar turpatı müsadirə edirik. Yəni təchizat prosesi Rusiya məramları ilə birlikdə həyata keçirilir. Bundan başqa Xankəndi tamamilə Azərbaycanın mühasirəsindədir. Bir neçə məhəlləsinə Azərbaycan ordusu nəzarət edir. Sıra gün Yevlaqda bu Azərbaycan Qarabağ iqtisadi zonasının ermənilər yaşayan hissəsindəki Erməni icmasının nümayəndələri ilə Yevlaqda görüş keçirildi. Görüşdə mən deyərdim ki, alınan nəticələr birinci görüş üçün mütləq edicidir. Çünki onlar bizlərdən humanitar yardımlar istədilər. Eyni zamanda razı oldular ki, Dağlıq Qarabağın istənilən ərazisində tərksilah prosesinə tam razılıq verirlər və Azərbaycan ordusu bunu həyata keçirməlidir. Artıq biz onlara birinci humanitar yardım kervanını göndermişik, lazım olan eşyaları göndermişik. Bugünlərdə isə xeyli miqdarda yanacağın göndərilməsi nəzərdə tutulur. Bundan başqa biz miqyaslı əməliyyatlar zamanı yaralanmış erməni əhalisinə də tibbi yardım göstəririk. Onları yaxınlıqdakı hospitallara, hətta bir nəfəri Bakıdakı hospitala götürmüşük. Tüm bunlar onu göstərir ki, Azərbaycan ordusu humanitar tədbirləri də uğurlu həyata keçirir və bütün dünyada bunu müşahidə edir, görür ki, cəmi cümlətəni 23 saat 40 dəqiqə ərzində Azərbaycan ordusu əməliyyat keçirdi. Buradakı əli silahlıların, Ermənistan silahlı qüvvələrinin, törpəkündülərinin hamısı zərərsizləşdirildi və yaxud da ki, ağ bayraq qaldırdı. Düzdür, zərərsizləşdirmə prosesi, tərksilah prosesi sürətlə getsə də hələ başa çatmır. Amma mən əminəm ki, artıq müsbət proseslər gedir. Qarabağın dağlıq hissəsindəki ermənilər yaşayan ərazilərdə Azərbaycan hakimiyyət orqanlarının nəzarətinə keçir. Biz ərazi bütövlüyümüzü də təmin edirik, ərazi bütövlüyü üzərindəki suveren hüquqlarımızı da bərpa edirik. Mənim zənnimcə bu çox böyük hadisədir. Tarixi bir hadisədir və əminəm ki, daha ermənilər bundan sonra Azərbaycan dövlətçiliyinə qarşı hər hansı bir isyan, qiyam, buna bənzər separatçı hərəkətləri həyata keçirə bilməyəcək. Qadın müəllim, uğurlu antiterror əməliyyatından sonra bildiyiniz kimi Rusiya sülh məramlarının olduğu avtomobil atəşə tutuldu.
Azərbaycan tərəfdən bilməyərək hərbçilərimizin ateş açması nəticəsində bu cür mətbuatda qeyd olunub. Sizcə bunun arxasında bir təxribat ola bilərmi? Yəni içimizdən deyirik, erməniyə işləyən insanlar ola bilərmi? Qabaq onu deyim ki, 2-ci Qarabağ müharibəsində də müəyyən xainlər aşkara çıxarılmışdı. Amma mən bugün erməni sülh məramlarını, amma mən bugün Rusiya sülh məramlarının Azərbaycan ordusu tərəfindən ateşə tutulmasını zənn etmirəm. Bu məsələ diqqətlə araşdırılmalıdır. Çünki ateşin açıldığı korpusa rəhbərliyə edən insan kifayət qədər vətənpərvər insandır. O bilirdi ki, yuxarıdan göstəriş verilib ki, Rusiya sülh məramları ilə ehtiyatlı olunmalıdır. Düzdür, ateş açılan zaman dumanlı, çiskinli hava oldu və hədəf yaxşı görünmür. Onun üçün bunlara baxmayaraq, mənim zənnimcə bunu ermənilərin özü edibdi. Çünki ikinci dəfə buna bənzər bir hadisə baş verdi. Bir nəfər öldü, bir nəfər isə ağır yaralandı. Onun isə 100% ermənilər həyata keçirdi. Azərbaycan ordusu mənə görə, belə həssas bir dönəmdə, həssas bir zamanda Rusiyaya bizi qarşı-qarşıya gətirəcək provokasyon hərəkətlərə yol verə bilməz. Qaldı içərimizdə saxtın olub olmaması məsələsini, onun isə sonrakı təhqiqatlar açıq göstərəcək. Ona mən ehtimal etmirəm. Bölgədə hazırda çox mürəkkəb geopolitik durumdur. İran, Fransa, Rusiya, Amerika, hər birinin bölgədə öz marağı var. Elə bugünlərdə yayılan məlumata görə Fransa və İranın Ermənistandakı səfirləri İrəvanda görüş keçiriblər. Hansı ki, bu ölkələr Rusiya-Ukrayna müharibəsində Fransa, Ukraynanı dəstəkləyir, İran isə Rusiyanı. Bunların bu məsələdə maraqları nədən ibarət ola bilər? Əlbəttə, hər ikisi Ermənistanı dəstəkləyir. İran deyilən ölkə, onun Ermənistanı dəstəkləməsi Ermənistana xeyir gətirməyəcək. Əksinə, onun qərb ölkələri ilə əlaqəsini daha da pisləşdirir. Bir də ki, İran başını qaldırsa, Azərbaycana qarşı hər hansı bir təhlükəli hərəkətdə bulunarsa, o zaman qarşısında ciddi qüvvələri görəcək. Qardaş Türkiyəni görəcək. İsraili görəcək, Pakistanı görəcək, hələ mən digər dövlətləri görəcək. Əfqanistan pisat zəncir gəmirir ki, Qarabağ məsələsində Azərbaycanlılara xəyanət eləmiş İrana qarşı hər hansı bir hərbi əməliyyat həyata keçirsin. Mən bu yaxınlarda Əfqanistan rəhbərliyinin keçirdiyi bir görüşə baxdım. Orada dini şuranın sədri çıxış edirdi. O bildirdi ki, biz 1-ci Qarabağ müharibəsində də Azərbaycanlı qardaşlarımıza kömək eləmişik. İndi isə İrana xəbərdarlıq etmək lazımdır ki, əgər Azərbaycana qarşı hər hansı bir ağla gəlməz hərəkətlərə əl atarsa, Tehranı yerlə yeksan eləyədik. Əfqanistan siyasi rəhbərliyinin mövqeyi belədir. Doğrudur, bunu ölkənin dini rəhbəri və eyni zamanda ölkə rəhbərliyinə daxil olan şəxs bəyan edilir. Amma mən bunu ikinci dəfədir ki, Əfqan siyasi dairələrinin dilindən eşidirəm. Özü də Əfqanistanla yol arasındakı münasibətlər çox gərgin. Qaldı Fransaya, Fransa mənim zənnimcə artıq proseslərdən kənarlaşdırılıbdır. Proseslərə təsir edən imkanları minimal dərəcədədir. Uzaq başı Ermənistana silah göndərə bilər və s. Amma BMT-dəki son müzakirələrdə də, ondan əvvəlki müzakirələrdə də, elə indi Avropa Şurası növbündə də Fransanın Azərbaycana qarşı söylədiyi hər hansı fikir, ileri sürdüyü hər hansı bir sənəd dərhal Avropa Şurası tərəfindən də, elə BMT tərəfindən də rədd edilir. Fransa demək olar ki, Cənubi Qafqaza girmək istəyirdi, amma görə bilməyəcək. Bundan sonra ola bilsin, Ermənistanla hər hansı bir əməkdaşlığı həyata keçirəcək, amma Rusiya da ona bu imkanı verir. Qabun əlim, bölgədə əsasən baş-başa gələn ölkə Amerika Birləşmiş Ştatları və Rusiyadır. Hazırda Amerika Birləşmiş Ştatlarının Rusiyanı bölgədən çıxarmaq istəyi ortadadır və bu məqsədlə də gərginlik yaradılır. Bu arada
Azərbaycanın uğurlu antiterror tədbirlərindən sonra Ermənistanda anti-Rusiya təbliğatı güclənib, Paşinyanın istifası tələb olunur, QTMT-dən Ermənistanın çıxması tələb olunur. Bu proseslərin sonucunda Amerika Birləşmiş Ştatları Rusiyanı bölgədən çıxara biləcəkmi? Bəli, Ermənistanda vəziyyət qarışıb. Həm ölkə rəhbəri, baş nazir Nikol Paşinyanın istifası tələb olunur, həm də anti-Rusiya xarakterli tədbirlər həyata keçirilməsi tələb olunur. Mən inanmıram ki, indiki şəraitdə Nikol Paşinyanı istifaya göndərə bilsinlər. Nikol Paşinyanın elektoral bazası güclüdür. Xalq onun həyata keçirdiyi tədbirləri qəbul edir. Bir Qarabağ məsələsində müəyyən revanşistlər, Qarabağ klanının nümayəndələri var ki, Nikol Paşinyana qarşı çıxır. Özü də bunlar həmişə bu cür çıxışların göstərişini Rusiyadan alırlar. Onların Nikol Paşinyana gücü çatacağını sanmıram və Nikol Paşinyan sülh müqaviləsində imzalasa Azərbaycanla. Onun hakimiyyəti də uzanacaq, Ermənistanın vəziyyəti də yaxşılaşacaq, bölgədə də vəziyyət yaxşılaşacaq, Türkiyə və Azərbaycanla münasibətlər də öz qaydasına düşəcək. Ən əsası odur ki, sülh müqaviləsi imzalansın və Azərbaycan və Ermənistan arasında münasibətlər qaydaya salınsın. Rusiya bu sülh müqaviləsinin imzalanmasına imkan verəcəkmi? Bilirsiniz ki, Rusiya daha çox münaqişənin bölgədə qalmasında maraqlıdır. Artıq Rusiyanın o halı deyil, o dövrü deyil. Bəli, Rusiyanın fikrindən o şeylər keçir ki, o bölgədə qalsın, bölgəyə başqa dövlətləri buraxmasın. Bunun üçün bölgə dövlətləri arasında həmişə münaqişə olsun. O da bu münaqişələrin inisiyativ kimi həmişə ön plandır. O vəziyyət sürətlə dəyişir. Vəziyyət sürətlə dəyişir. Əvvəla sülh müqaviləsinin imzalanmasını Avropa Birliyi aparır və Amerikada buna hər tərəfli dəstək verir. O səbəbdən mənim zənnim və Rusiyanın buna gücü çatmıyor. Üstəlik də Amerika artıq Ermənistana yerləşməyə başlayıb. Amerikanın 120 adamdan ibarət, əsgərdən ibarət desant qrupası artıq Ermənistandadır. Bir neçə general Ermənistandadır. Gözlənir ki, bu 120 nəfərlik desant qüvvələrinin üzərinə yeni hərbi qüvvələr də gətirilsin. Mənim zənnimcə Ermənistan tamamilə Rusiyanın təsirindən çıxır və qərb yönündə siyasət yürüdərək Amerikanın Avropa sulasının sıralarına qatılmaq istəyir. Rusiya bunun ölkəsindən gəlmək üçün yalnız Paşinyanı aradan götürə bilər, amma mən belə hesab edirəm ki, ona da gücü çatmayacaq. Bu proseslərə daha çox Ermənistanda Petrosyanın belə deyək, başçılıq etdiyi ortadadır. Onun oğlunun bu günlərdə aksiyalar zamanı saxlanıldığı və artıq həbs olunduğu deyilir. Köçəryanın bu hadisələrdən sonra siyasi həyatı başa çata bilər. Yəni onun bundan sonra artıq Ermənistanda proseslərə rəhbərlik etməsi başa çata bilər. Əvvəl onu deyim ki, Köçəryanın özü haqqında bir neçə cinayət işi var. Başqa yerdə olsa onu çoxdan həbs edib həbsxanaya atmışdılar. Nikol Paşinyan humanist hərəkət edir, hələ ki onu həbs edib. Oğlu isə İrəvanda Nazirlər Kabinetinin qarşısında qarışıqlıq qiyafətinə görə miting keçirir. Nikol Paşinyan əleyhinə müxtəlif tədbirlər düzenləməyə çalışdığına görə həbs edilir. Mən bu qədər də inanmıram ki, məhz bu məsələyə görə Kaçaryanın oğlunu həbs etsinlər. Amma bundan sonra Kaçaryanla bağlı hərəkətlər şiddətlənə bilər. Kaçaryanın köhnə cinayətlərinin hamısına yenidən baxıla bilər və bunun nəticəsində Kaçaryan həbsxanaya atıla bilər. Və bununla da onun siyasi həyatının sonu gəlib çatmış. Qabın Məlim, son olaraq Zəngəzur dəhlizindən bağlı da fikirlərinizi eşitmək istərdik. Bu proseslər qeyd etdiniz ki, Azərbaycan üçün çox müsbət nəticə verdi. Zəngəzur dəhlizi açılacaq mı sizcə bundan sonraki dönəm üçün? Zəngəzur dəhlizi mütləq açıldı. Bunu tək biz istəmirik. Bunu Türkiyədə istəyir. Bunu əsas Rusiyada istəyir. Və
Yani Çin de bu kartı müdafiye edir. Hatta Hindistan'ın da bu kartı müdafiye etmesi hakkında gazını almaklar. Bir de ki Zengezur dəhlizi artık üç taraflı müqavilənin müqavarından biridir. Eğer Zengezur dəhlizinin açılmasına imkan vermeyeceklerse, onda Laçın dəhlizi de işlemeyecek. Ama biz Laçın dəhlizinin de işlemesine şərait yaradırıq. Eyni zamanda Zengezur dəhlizinin açılmasına da şərait yaradılmasını her bir dövlətdən xahiş edir. Avropa Birliği de bu məsələdə maraqlıdır. Həmçinin, həmin dəhlizin, Laçın dəhlizinin bütün maliyyə xərclərini öz üzərinə götürmək fikrindədir. Yəni, bu elə Ermənistanın özünə daha çox lazım olan bir məsələdir. Onun blokadadan çıxması və həm Zəngəzur dəhlizi vasitəsilə Asiya ölkələrinə, Rusiyaya mal göndərməsinə, cümlədən Qars bölgəsinə uzanan dəmir yolu vasitəsilə isə Avropaya çıxışını təmin edəcəklər. Ümumiyyətlə, Zəngəzur dəhlizi bütün bölgə üçün çox əhəmiyyətli, çox böyük iqtisadi səmərə verə biləcək bir layihədir. O uzun illər idi ki, mövcud idi. Nəzdiyanı vardı, xeyir idi. Hətta başı batmış bu İranın özünün Moskva ilə dəmir yolu əlaqəsi məhz o xətt vasitəsilə həyata keçirilirdi. İndi düzdür, şimal-canıb dəmir yolu dəhlizi işə düşməyə arasındadır. Əgər İran burada hər hansı bir maniyyəçilik törədərsə, onda biz də şimal-canıb dəhlizinin açılmasına maniyyəçilik törədə bilərik. Üstəlik, Rusiyada bu məsələdə çox yaxşı başa düşür ki, Zəngəzur dəhlizi həm də şimal-canıb dəmir yolu dəhlizinin açılması üçün bir vəsilədir. Buna görə bölgədəki maraqlar bir-biri ilə uzlaşır. Bölgədəki maraqlar hamısı bir-biri ilə deyərlər, bir kontekstdə həyata keçirilməkdədir. Sülh müqaviləsi bağlandıqdan sonra, bölgədə müəyyən rahatlıq əldə edildikdən sonra, bölgəyə müdaxilələr azaldıqdan sonra, kommunikasiya vasitələri açıldıqdan sonra, Zəngəzur kommunikasiya yolunun açılması zəruri bir şərtə çevrilir. Çox sağ olun qadın müəllim, təşəkkür edirəm. Mən təşəkkür edirəm.